Salam değerli dostlar, futbol gündəliyində sizlerle görüşürük. Çox maraqlı xəbərlər var dünyada və Azərbaycanda baş verən ən son və ən maraqlı futbol xəbərlərini sizin nəzərinizə çatdıracağıq. Gündəmdə nələr var? İlk öncə bu barədə sizlərə qısa bir məlumat verim. Azərbaycan çempionluğundan Qarabağı yalnız bir qələbə ayırır. Bu barədə sizlərə məlumat verəcəyik. Əvvəlki verilişdə Qarabağ komandasının növbəti oyun tarixi və eyni zamanda püşkatma tarixi barəsində sizlərə məlumat vermişdik. Bu verilişdə isə Sabah, Neftçi və Qəbələ komandalarının növbəti oyun tarixləri və eyni zamanda növbəti rəqibinin, ilk rəqiblərinin belə deyək, bəlli olacağı vaxtı sizlərin nəzərinizə çatdıracağıq. Azərbaycan Premier Liqasında bombardirli yarışı yenidən qızışır. Artıq şərikli liderlik var. Bu barədə sizlərə məlumat verəcəyik. Real Madrid Carlo Ancelotti ilə yola davam edəcəkmi? Mahir Əmrəli Konya Sporla yoluna davam edəcək, yoxsa Dinamo Zagreb'e qayıdacaq? Bu barədə də məlumatlar sizin nəzərinizə çatdırılacaq. Sona qədər izləyin, dəyərli dostlar, olduqca maraqlı veriliş olacağına inanıram, sizlər üçün də maraqlı olacaq. Videonu bəyənin, dəstəyinizi bildirin, dəyərli dostlar, və kanala abunə olun, bildirişləri açıq tutun, çünki Avrokubok oyunları başlayır və komandalarımızın oyunlarını sizlərə təqdim edəcək bütün məlumatları, oyun öncəsi rəqiblərlə bağlı məlumatları sizin nəzərinizə yalnız və yalnız Azərbaycan ən aktiv kanalı İqman kanalından çatdıracaq, dəyərli dostlar. İndi isə keçək xəbərlərə, dəyərli dostlar, xəbərlər sizin nəzərinizə çatdırın. Bugün Azərbaycan Premier Liqasında daha bir qarşılaşma baş tutdu. Qarabağ komandası Qəbələ komandası üzərində böyük hesablı qələbə qazandı. 43-cü dəqiqədə Elvin Cəfər Quliyev hesabı açdı. 75-ci dəqiqədə Abdullah Zubir hesab fərqini 2-yə çatdırdı. Ramil Şeydayev isə 84-cü dəqiqədə son nöqtəni qoydu və beləliklə 3-0 hesabı ilə Qarabağ komandası qalib gəldi. Qeyd edim ki, Qarabağ komandasını hal-hazırda çempionluqdan yalnız bir qələbə ayırır. 33-cü turun oyunlarına baxaq, daha sonra cədvələ diqqət yetirəcəyik və ətraflı sizlərə məlumat verəcəm. 33-cü turda Sabah komandası Kəpəz üzərində 3-0-lıq qələbə qazandı. Şamaxı özü meydanda Zirəyə 3-0 hesabı ilə məğlub oldu. Turan Tovuz 4-0 hesabı ilə gözlənilmədən Neftçini məğlub etdi. Sumqayıt isə birinci hissədə üstün tərəfi olsa da, ikinci hissədə qapısında 3 top gördü və Sabah ilə öz meydanında 3-1 hesabı ilə məğlub oldu. Qarabağ isə 33-cü turun yekun oyunu olaraq 3-0 hesabı ilə Qəbələ üzərində qələbə qazandı. Dəyərli dostlar, cədvələ diqqət yetirək və artıq gördüyünüz kimi Qarabağ komandasının 84 xalı var. Onun ən yaxın izləyicisi Sabah komandası ondan 7 xal geridə qalır. Bu isə o deməkdir ki, Qarabağ komandası növbəti turların birində bir qələbə qazanmaqla artıq çempionluğunu təmin edəcək. Şamaxı komandası outsiderdir hal-hazırda Azərbaycan Premier Liqasında. Sabah komandası son turda Sumqayıtı məğlub edib, outsiderlikdən xilas oldu. Şamaxı sonuncu pilləyə yuvarlanıb, Azərbaycan Premier Liqasını tərk edəcək klub, tərk etməyi namizəd klub hal-hazırda Şamaxı komandasıdır. Görək qarşıdakı turlarda nə baş verəcək. Və Avrokuboklarda bizi təmsil edəcək komandaların artıq 3-ü tam dəqiqdir. Qarabağ, Sabah və Neftçi. Qəbələ də demək olar ki, artıq dəqiqləşir yavaş-yavaş. Çünki Azərbaycan Kubokunda finalda çıxış edir Qəbələ komandası. Eyni zamanda Azərbaycan Premier Liqasında da 4-cü pillədədir və Zirə komandasını 3 xal geridə qoyur. Qarşıdakı həftələrdə bu fərqi qoruyub saxlaya bilsə, artıq Qəbələ komandasında Avrokuboklarda bizi təmsil edəcəyi tam dəqiqləşəcək. Hal-hazırda kağız üzərində də olsa Zirə komandasında şansları qalıb. Və Azərbaycan Premier Liqasında bombardirlər siyasında müəyyən dəyişikliklər baş verib. Söhbət ondan gedir ki, Musa Qurbanlı son oyunlarda qol vura bilmir. Ramil Şeydayev yenidən Musa Qurbanlı ilə qolların sayını bərabərləşdirdi. Hər iki futbolcu Qarabağın futbolçudur və 20 dəfə fərqlənməyi bacarıb hər iki futbolcu. Sabahın futbolcu Joelens Mikes 16 dəfə fərqlənib. Eyni zamanda Alexey Kaşuk, daha doğrusu Joelens Mikes 17 dəfə, Alexey Kaşuk 16 dəfə fərqlənib. Emin Mahmudov isə Neftçidən 16 dəfə fərqlənməyi bacarıb. Dəyərli dostlar, Mahir Əmrəlidən də bir xəbəri sizin nəzərinizə çatdıraq. Mahir Əmrəli
Konyaspor'da kalacak mı yoksa gelecek mi? Bu barədə bəzi xəbərlər var. Onları sizin nəzərinizə çatdıracağıq. Bir qədər öncə şey fotoda gördüyünüz Mahir Əmrənin yanında gördüyünüz futbolçu yəni ki sizlərə tanışdır. Şehitdir bu Qarabağın məşhur qapıçısı. Hal-hazırda Konyaspor'un şərəfini qoruyur və kapitan ismində çıxış edir. Möhtəşəm oyunu ilə məncə yadda qalır. Son oyunlarda düz bir neçə gol buraxıb, amma Türkiyə Süper Liqasında ən az gol buraxan qapıçılardan biridir Şehit. Mahir Əmrəlinin belə deyək, icarə əsasında Konyaspor'da çıxış etdiyini bilirsiniz. Artıq bu mövsümün sonunda icarə müddəti bitəcək. Mahir Əmrəli əslində Konyaspor'da yoluna davam etməyə o qədər də pis baxmır. Eyni millətik mentalitetimiz bir-birinə uyğundur. Ona görə də burada çıxış etmək mənim üçün xoşdur deyə bildirib Mahir Əmrəli. Ancaq çox güman ki, Mahir Əmrəli Dinamo Zagreb'ə qayıdacaq. Hal-hazır ki, oyunundan Konyaspor'un da razı olduğunu deyə bilmərik. Eyni zamanda Mahir Əmrəlinin də əslində dildə Türkiyədə Konyaspor'da qalmaq istədiyini desə də əslində Avropaya daha çox maraq göstərdiyi hamımıza bəllidir və bu yüzdən Mahir Əmrəlinin mövsümün sonunda Dinamo Zagreb'ə qayıdacağı ehtimalı yüksəkdir. Eyni zamanda Dinamo Zagreb'in də hal-hazırda hücumçuya ehtiyacı olduğu üçün Mahir Əmrəlini geri qaytara bilər. Yeni baş məşqçi də bu istəyini dilə gətirmişdi. Dəyərli dostlar, Real Madrid komandası Carlo Ancelotti ilə yoluna davam edəcək. Bildiyiniz kimi, Real Madrid'in baş məşqçisi ilə yolları ayırma ehtimalı var idi. Braziliya milli komandası da Carlo Ancelotti'ni Braziliya millisinə dəvət etmək istəyirdi. Lakin Real Madrid rəhbərliyi Carlo Ancelotti'yə təqribən 2 həftə bundan öncə artıq bildiribmiş ki, səninlə yola davam edəcəyik. Dəyərli dostlar, bu xəbərləri sizin nəzərinizə çatdırdım. İndi Sabah, Neftçi və Qəbələ komandalarının rəqibləri nə vaxt bəlli olacaq? Eyni zamanda oyunları nə vaxt keçiriləcək? Bu barədə sizlərə məlumat vermək istəyirəm. Dəyərli dostlar, Azərbaycan UEFA reyting siyasının 29-cu pillədə olduğu üçün yalnız bir klubumuz bu dəfə Konferans Liqasında 2-ci təsnifat mərhələsindən başlayacaq. Bu da Sabah komandasıdır, dəyərli dostlar. Sabah komandası 2-ci təsnifat mərhələsindən görüşlərə başlayacaq. 2-ci təsnifat mərhələsinin püşk yatması 21 iyun tarixində olacaq. Yəni, Sabah komandasının rəqibi 21 iyun tarixində məlum olacaq. İyul ayının, deməli, 13-də isə Sabah komandası ilk oyununu keçirəcək. Onda qeyd edim ki, Sabah komandası tarixində ilk dəfə Avrokuboklarda Azərbaycanı təmsil edəcək. İndiyə qədər bu klub, yəni birisi yeni yarandığı üçün Avrokuboklarda iştirak etməmişdir. Digər klublarımız Neftçi və Qəbələ komandasına gəldikdə isə bu komandaların qaydalara görə Azərbaycan Premier Liqasının 3-cü pilləni tutan komanda 1-ci təsnifat mərhələsindən oyuna başlamalıdır. Azərbaycan Kubokunun qalibi isə 2-ci təsnifat mərhələsindən başlayacaq. Ona görə də bu görüş burada Kubokun finalı olduqca əhəmiyyət kəsb edir. Belə ki, Kubokun qalibi əgər Neftçi komandası olarsa, Neftçi də sabah kimi 2-ci təsnifat mərhələsindən başlayacaq. Rəqibi iyun ayının 21-i bəlli olacaq. İyul ayının 13-də isə ilk oyununa çıxacaq. Eyni qayda Qəbələ komandasına da aiddir. Qəbələ komandası da əgər Kubokun qalibi olarsa, o zaman 2-ci təsnifat mərhələsindən başlayacaq. İyun ayının 21-də rəqibi bəlli olacaq. İyulun 13-də isə ilk oyununu keçirəcək. Kubokun finalında uduzan tərəf isə dəyərli dostlar, 1-ci təsnifat mərhələsindən başlayacaq. 1-ci təsnifat mərhələsinin püşkü isə 20 iyun tarixində rəqibi bəlli olacaq. Püşk yatma, yəni 20 iyunda keçiriləcək və ilk görüşün də iyul ayının 13-də keçiriləcək. Qısa olaraq ümumiləşdirsək bu məsələni, Azərbaycanın iki klubu 2-ci təsnifat mərhələsindən başlayacaq ki, bunun biri mütləq Sabah komandasıdır, digər isə Neftçi və ya Qəbələ komandası ola bilər. Bu, Kubokun finalında hansı komandanın qalib gəlməsindən asılıdır. Yəni, Sabah və Kubokun qalibi 2-ci təsnifat mərhələsindən başlayacaq, digər klubumuz isə 1-ci təsnifat mərhələsindən başlayacaq.
görüşəb. Və onu da qeyd edim ki, Qarabağ məsələn Çempionlar Liqasının birinci təsnifat mərhələsinə udursa, ikinci Konferans Liqasının ikinci təsnifat mərhələsinə düşür. Amma Konferans Liqasına çıxış edən bu 3 klubumuz əgər uduzarsa, dərhal Avrokubokları tərk eləyir. Ona görə də bu klublarımıza uduzmamaq arzu edirik. İnşallah bu il Konferans Liqasının kuboklarında bizləri təmsil edərlər deyirik. Siz də öz fikirlərinizi yazın. Sabah Neftçi və Qəbələ komandaların hansının Konferans Liqasında daha uğurlu çıxış edəcəyini gözləyirsiniz və eyni zamanda Azərbaycan kubokunun qalibi hansı komanda olacaq? Bu barədə nələr düşünürsünüz? Fikirlərinizi şərhlər bölümündə mütləq yazın. Qarabağ haqqında da, Qarabağın oyun və oyun tarixi, püşatma tarixi haqqında bundan əvvəlki videolarda sizlərə məlumat vermişəm. Kanala keçir, o məlumatları əldə edə bilərsiniz. Eyni zamanda, bax, burada yerləşdirəcəm həmin videonu. Buradan da keçib izləyə bilərsiniz. Eyni zamanda, i butonu var yuxarıda küncdə. Oradan da izləyə bilərsiniz. Növbəti videoda görüşmək ümidi ilə hələlik deyirəm sizlərə. Sağ olun, sağ olun.